Dini bir binaya bənzətsək, dini bir binaya bənzətsək. Be'sət, yəni nübüvvət, yəni peyğəmbərlər həmən binanı tikir. 124 min peyğəmbər əl-ələ verib səadət binası tikir. Adəmdən ta xatəmə qədər. Məsələnin bir tərəfində dindir, digər tərəfində Allah vəlisi. Din nədir? Deyirəm, axı, səadət binası tikirlər, o da dindir də. Din nədir? Din, müəyyən hökmlər toplusu. Qadağalar və icralar. Bunlar niyə gəlir, sual? Bu qanunlar, ilahi buyruqlar ona görə gəlir ki, insanı öz ali hədəfinə çatdırsın. İnsanın kamilləşməsi üçün zəmin yaradır. Yeganə məxluq insandır ki, sıfırdan yüzə qalxa bilir. Digər məxluqlar sanki sıfırdan 70-60-a qədər gedə bilər ən çox. Yeganə insandır ki, gedir bir həddə çatır ki, ləxtərəqdu, mələk deyir, Həzrəti Cəbrail deyir, Muta'in summa əmin, Həzrəti Cəbrail əzəmətdir, mələkdir. O deyir ki, mən gedə bilmərəm ora, yəni mən yüzə qalxa bilmərəm. İnsan gedir çatır, kamilləşir. Əqil bizə bu yolu göstərə bilməz. Ağıl bizə bu yolu göstərə bilməz. Ağıl bizə bu yolu cıza bilməz. Ağıl deyir, mən yox, tək tənha bacarmayacağım. İnsanda olan ağıl deyir, mən tək tənha sənə yol göstərə bilmərəm. İnsanın içində bəli duyğular var, müəyyən duyğular var, kamil olma duyğusu, təşəkkür etmə duyğusu, bunlar hamısı var, bunları inkar eləmirik. Amma əqillə həmən duyğular deyir ki, biz ikimiz əl-ələ versək də səni bir yana gəlib çatdıra bilməyəcəyik. Din gəlir, amma bizə yol cızır. Vəhiy gəlir, bizə yolu göstərir. Bəzi məxluqatlar var, onun içi ona yolu göstərir. Məsələn, bal arısı haqqında Quranda ayə var. Və əvhə rabbu ki ilə nəhli ən ittəxizi minəl cibali buyutən. Minəş şəcəri. Davamı da var. Bal arısı bilir. Gedir o gün üstündən, gün üstündə oturur, şirəni çəkir, bir istiqamətdə hərəkət edir, sonra qayıdır öz yuvasına. Bu içindən ona bir sanki yol göstərir, onun içi ona yolu göstərir. Allah elə bir mexanizm qurub o içindəki yolu ona işarə edir, başa salır. Amma insan belə deyil. Niyə ağıl kifayət eləmir? Çünki ağıl məhduddur, insanın ehtiyacları, amma qeyri-məhduddur, sonsuzdur. Ağıldan müsahibə alsın, o deyər ki, mənlik deyil insanı saadətə qovuşdurmaq, tək bacarmaram. Heç bacarmaram, yox. Tək bacarmaram. Hə, vəhyin işığı altında bacararam. Vəhyin işığı altında bacararam. Vəhy ilə əl-ələ tutub insanı bəşəri çatdıraram məqsədə. İkimiz əl-ələ verərik, bəşəri məqsədə çatdırırıq. Amma məndən ki gözləyirsiniz, bütün dərdlərə dərman olun, mənlik deyil. Bunu ağıl sual versin, öz cavab verər. Hər ağıl da yox, əsarətə düşmüş ağıl belə danışmaz. Nəfsin əsarəti altında olan ağıl təkəbbürlü eləyər, deyər, bacarıram. Bacarıb da bir yana çatdıra bilməyir. Ağılla vəhiy birləşir, həmən duyğular bir yerə yığılır, insanı aparır səadətə. Ona görə bizim vəhiyə, ilahi buyruqlara ehtiyacımız var.